Pakistanın nüfuzlu ingilis stilli Daily Times qəzetində Ağdam təsərrəti Ruhlar şəhərində dirilən ruhumuz adlı məqalə tərcümə edilib Magalanın müəllifi bu yaxınlarda işğaldan azad edilən Ağdam şəhərində olan diaspora az saytının baş direktoru Toğrul Allahverdiyevdi. O qeyd edib ki, media və qeyri hökumət təşkilatları rəhbərləri, o cümlədən ictimai fəallardan ibarət qrupun prezidentin köməkçisi, prezident administrasiyasının xarici siyasət məsələləri şöbəsinin müdiri Hökmət Haciyevin iştiraki ilə Ağdam səfəri əlamətdar olub. İndi isə bu səfər sayəsində Ağdama gedə bildim. Dünya çoxtandır ki, Ağdamı Ruhla şəhəri kimi tanıyır bəli amalları başqa xalqlara malik nə varsa oğurlamaq özünkləşdirmək olan ermənilər ötən əsrin 90-cı illərinə qədər tək Azərbaycanın tək Qarabağının yox ümmlikdə Qafqazın say seçmə şəhərlərindən birinə çevrilmiş Ağdamda daşı daş üstə qoymublar erməni xislətini özünü Ağdamda istisnasız 100% yüz göstərib Cəmi 30 il əvvəl görkəmi ilə göz oxşuyan Ağdam indi minillik viranəni xatırladır. Bu mənzərəni sakit, qəzəb və həyəcansız seyr etmək mümkün deyil, deyə məqalədə bildirilib. Daha sonra müəllif məqalədə Ağdamda ermənilər tərəfindən xarabalığa çevrilən ərazilərlə bağlı təəssüratını bölüşüb